İnatkar fil balası. Biri vardı, biri yoxdu. Balaca Puf adlı bir fil balası vardı. Puf çox dəcəl idi. Dəcəlliyi ilə ata-anasını çox incidirdi. Bir gün Puf'un halası onları qonaq çağırdı. Puf ata-anasına dedi, siz gedin, mən özüm tək qalaram. Puf'a valideynləri nə qədər dil töksələr də, onu halası gilə getməyə razı sala bilmədilər. Yalnız qalan Puf biraz keçdikdən sonra darıxmağa başladı. Meşəyə gəzməyə çıxdı. Biraz dolaşdıqdan sonra yanından sürətlə qaçan ceyrana həsrətlə baxıb dedi, fil olmaq heç də yaxşı deyil. Mən ceyran olub sürətlə qaçmaq istəyirəm. Puf bu fikirlə qaçmağa başladı. Elə bir az qaçmışdı ki, ayaqları bir-birinə dolaşıb yıxıldı. Ayaqları elə ağrıdı ki, yalnız bir müddətdən sonra ayağa qalxa bildi. Biraz getmişdi ki, ağacdan ağaca tullanan meymunu gördü. Bəkdən dedi, meymun olmağa nə yaxşıdır, meymun olsaydım heç darıxmazdım. Meymun bunu eşidib ağacdan indi. Filin qulağından dartıb ağaca çıxarmaq istədi. Amma filin xortumunu elə ağrıtdı ki, Puf canını meymunun əlindən zorla qurtara bildi və yoluna davam etdi. Biraz getmişdi ki, diqqətini qayanın üzərindəki göyərçin çəkdi. Üzünü göyərçinə tutub dedi, mən də sənin kimi uçmaq istərdim. Göyərçin dedi, gəl yanıma, mənə baxıb sən də uçmağı öyrən. Puf sevincə qayanın üstünə çıxdı. Göyərçin qanadlarını açıb qayanın üzərindən göylərə qalxdı. Puf uçan göyərçinin ardınca qayadan özünü atdı. Qayanın dibində yuvarlanan Puf bir müddət ağrıdan gözlərini aça bilmədi. Ağrıları bir qədər sakitləşdikdən sonra ayağa qalxa bildi və ufuldaya-ufuldaya evlərinə tərəf üst tutdu. Yolda öz-özünə dedi, fil kimi yaşamaq hamısından yaxşıdır. Atam anamın da sözünə baxsaydım, heç darıxmazdım. Xalam gilə getsəydim, heç bunlar da başıma gəlməzdi. O gündən Puf dəcəlliyin daşını atdı, ata-anasının sözünə baxdı və xoşbəxt fil həyatını yaşamağa başladı. Göydən üç alma düşdü, biri mənim, biri özümün, biri də ki, nağıl danışanın.